Bakı şəhərinin mobilliyinin inkişaf strategiyası hazırlanır. Bunu 6-cı qlobal yol təhlükəsizliyi tədbirində Bakı Nəqliyyat Agentliyinin idarə heyətinin sədri Vüsal Kərimli bildirib. Onun sözlərinə görə şəhər mobilliyinin inkişafı piyada zolaqlarının genişləndirilməsi və alternativ nəqliyyat növlərinin inkişafı ilə piyadalar üçün daha rahat, təhlükəsiz səyahət imkanlarının yaradılması da əsas strateji məqsədlərdəndir. Hazırda müəyyən şəhərin mərkəzi hissəsində bizim hesablamalarımıza görə təxmini 49.800 kvadrat metr piyada zonası mövcuddur. Daha 15.300 kvadrat metr sahənin tamamilə piyadalaşması, həmçinin 10.000 kvadrat metr ərazidə isə piyada üstünlüyü olan zonaların yaradılması, shared zone adlandırdığımız planlaşdırılır. Bundan artıq müvafiq layihələr aidiyyatı orqanlara təklif edilmişdir, göndərilmişdir. Piyada zonalarının yaradılması Bakı şəhərin baş planına da daxil edilmişdir. Şəhər salma komitəsi ilə də birgə müzakirə aparmışdır. Vüsal Kərimli 2040-cı ilə qədər Bakının velosiped yollarının uzunluğunun 251 kilometrə çatacağının da xəbərini verdi. Velosipeddən istifadə bütün dünyada getdikcə daha da genişlənir. Bakı şəhərində də velosiped nəqliyyatının inkişaf etdirilməsi məqsədə uyğundur. Ümumi strateji plana görə velosiped yollarının uzunluğu şəhərin bulvar ərazisində 7,5 kilometr 2027-ci ilə qədər 63,5 kilometr 2040-cı ilə qədər isə 251 kilometrə qədər təşkil edəcək deyə o qeyd edib.